Dördüncü növbəti odur ki, bu da mühim bir məsələdir. Bəzi insanlar təvəkkül barəsində eşidəndə zehni yalnız dünyavi məsələlərə yadına düşür. Zehnində yalnız dünyavi məsələlər canlanır. Elə zənn edir ki, təvəkkül yalnız ruzi məsələsindir və ancaq buna aiddir təvəkkül eləmək, ruzi ilə bağlıdır. Həqiqətdə bu da xatadır və həqiqətdə bunun özü də bir naqisliyidir. Əksinə təvəkkül bundan daha əzəmətli məsələlər var ki, insan o şeylərdə Allaha təvəkkül eləməli, Allaha həvalə eləməli. Məsələn, Allahın itaətində, ibadətində, elm tələb etməkdə, Allaha dəvət etməkdə bu dünyavi məsələlərdən daha böyükdür və daha əzəmətlidir. Çünki bəzi insanlara Allaha təvəkkül elə deyəndə elə bilir ki, ancaq işləməkdə, qazanmaqda dünyavi məsələlərdə təvəkkül. Yox. Bundan daha böyük Allaha ibadət eləməkdə, sənin günahların bağışlanmasında, elm tələb etməkdə, dəvət etməkdə. Şeyx buyurur ki, vallahi sən Allahın yardımı olmadan bu işlərdən heç birini edə bilməzsən. Heç birini edə bilməzsən. Buna görə də insanların bu məsələdə əzmi və qərarı müxtəlifdir. Təvəkkül, bir elə insan var ki, çörəyə görə Allaha təvəkkül edir və elə insan da var ki, Allahın itaətində vacibləri, ibadətləri yerinə yetirməkdə Allaha təvəkkül edir. Deməli, Allaha çörək qazanmaqda, ruzi qazanmaqda təvəkkül etmək, şək yoxdur ki, bu gözəl şeydir. Bu bizdən tələb olunan bir şeydir. Amma insanın Allah subhanahu wa ta'ala ibadətdə, insanın da elm dəvət etməkdə, Allahın itaətində Allaha təvəkkül etməsi, işini ona həvalə etməsi, ondan yardım diləməsi daha əvvəldir, daha böyükdir və daha da nədir? Daha mühümdir. Ona görə də azan vaxtı müəzzin heyyə ələl-fələh, heyyə ələl-fələh deyəndə müsəlman nədir? Nə deyirik? Deyirik ki, lə həvlə və lə quvvətə illə billəh. Lə həvlə və lə quvvətə illə billəh. Yəni, səni namaza çağırırlar. Namaza dəvət edirlər. Heyyə ələl-fələh, namaza gəl. Heyyə ələl-fələh, qurtuluşa gəl. Sən də cavabın nə olur? Sən cavabın olur ki, lə həvlə və lə quvvətə illə billəh. Yəni, bütün işini Allaha həvalə edirsən və Allaha etimad etdiyini elan edirsən və etiqad edirsən ki, sən heç kimsən və heç nəsən. Əgər Allah sənə izin verməsə, Allah sənə kömək etməsə, Allah səni müvəffəq etməsə, yardım etməsə yerindən tərpənə bilməsən. Müəzzinə davam edə bilməzsən. Lə həvlə və lə quvvətə illə billəh. Lə həvlə və lə quvvətə illə billəhin mənası odur ki, bir haldan başqa hala keçmək və nəyəsə insanın qüdrəti çatması, gücü çatması yalnız və yalnız Allahın yardımı ilədir, Allahın müvəffəqiyyəti ilədir. Əgər Allah mənə yardım etməsəydi, Allah məni müvəffəq etməsəydi, mən burdan durub o azanın çağırana cavab verə bilməzdim. Bütün işini etimad etdiyini, işinin hamısını Allaha həvalə etdiyini elan edirsən bundan. Elə neçə-neçə insanlar var ki, neçə-neçə insanlar var ki, bunlar nə edirlər? Əzaları sağdır.
gedə bilərlər. Əli əyri düz yerindədir. Lakin Allah ona yardım eləmir. Allah onu müvəffəq eləmir. Ona cavab verə bilmir. Amma Allah Subhanahu ve Taala sənə cavab, sənə yardım eləyib, sənə kömək eləyib. Ona görə də Allah'a şükür eləməlisən. Yəni fikir verin ki, insan bütün işlərində, istəyir dünyavi işlər olsun, istəyir ondan daha mühüm olan işləri olsun, dini işləri olsun, mütləq nə etməlidir? Allaha təvəkkül etməlidir. Və insan heç vaxtı özünə güvənməli deyil və öz imanına güvənməli deyil və öz çalışqanlığına güvənməli deyil və öz zəkasına güvənməli deyil. Və sən güvənməli deyilsən ki, filan şey eləmirsən, keçmişdə. Ola bilsin ki, insan özünə, öz nəfsinə güvənməyi səbəbi ilə yardımsız buraxılsın. Yəni, vacib odur ki, hər halımızda Allah Subhanahu və Taala'ya neyniyək, güvənək, bütün işlərimizi Allah Subhanahu və Taala'ya həvalə edək.